Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün ingilis dilində biz present continuous öyrənəcəyik. Yəni, hansı ki, indiki davam edici zaman deyə tərcümə olunur. Present continuous öyrənəcəyik. Bunu necə düzeltmək lazımdır? Yəni, present continuous da feilləri necə işlətmək lazımdır? Və biz present continuous zamandan nə vaxt istifadə edirik? Gəlin, öncə onunla başlayaq. Görək, present continuous zamandan biz nə vaxt istifadə edirik? Present continuous zaman, yəni indiki davam etdiyi zaman bu hərəkətin hal-hazırda olduğunu bildirir. Yəni söhbət vaxtı, danışıq vaxtı, hərəkət, hansı hərəkət hələ proqresdədirsə, hələ baş verirsə, biz o hərəkətləri present continuous-da deyirik. Yəni indi olan hərəkətləri, hal-hazırda baş verən hərəkətləri, söhbət vaxtı, danışdığımız vaxt olan hərəkətləri biz present continuous zamanda deyirik. İndi gəlin keçək görək present continuous zamanı necə qurmaq lazımdır. Biz present continuous yəni feilləri present continuous işlətməkdən ötürü öncə bizə lazımdır to be feilinin hallanması. To be feilinin hallanmasını əlbəttə ki biz bundan öncəki videolarda öyrənmişdik. To be feili yəni olmaq feilidir və bunun hallanması olurdu. I am, you are, he, she, it is, we are, you are, they are. Bu, to be-nin hallanmasıdır. Biz present continuous cümləni qurmaq üçün öncə bizə bu lazımdır, bunlar lazımdılar. Bunun üstünə gəl, bizə lazımdır ana feil, yəni etmək, getmək, gəlmək, oxumaq, hansı hərəkəti deyiriksə o feil və feilin ingiyan forması, yəni ing forması. Feilin sonuna ing şəkilçiləri gəlir, ana feillərinin sonuna. Məsələ, gəlin bir neçə nümunə götürək. Do, etmək, eləmək deməkdir. Do. Biz bunun ing formada, yəni ing forma gəldi sonuna bu olacaq doing. Present continuous zamanda bizə feillərin bu forması lazımdır. ing forması, yəni doing. Məsələn, work işləmək bu feilin tam başlanğıc formasıdır. Bunun ing forması olacaq working. Gördüyünüz kimi sonuna sadəcə ing forması gəlir. Go getmək bu olacaq going. Eat yemək bu olacaq eating. Məsələn, gəlin bir dənəsini hallandıraq. Məsələn, eat, yemək feili dedik, bunun ing forması olacaq, eating. Present continuous-da mən bu dəqiqə hal-hazırda yeyirəm deyəndə deyirik, I am eating, gördüyünüz kimi I am, to be-nin hallanmasıdır, sonra isə fail və failin ing formasıdır. I am eating, yəni mən hal-hazırda bu dəqiqə yeyirəm deməkdir. Sən yeyirsən deyəndə deyirik, you are eating. You are eating. Gördüyünüz kimi öncə to be-nin hallanması lazımdır bizə. Da sonra ana feilin ing forması. You are eating. Sən yeyirsən. Üçüncü şəxsin təkində olacaq. He is eating. O yeyir. Kişi cinsi ya da qadın cinsində. She is eating. O yeyir. Ya da orta cins. It is eating. Biz yeyirik. We are eating. Siz yeyirsiniz. You are eating. Onlar yeyirlər. They are eating. Gördüyünüz kimi ana feil yəni yemək feili şəxslərin hamısında eyni cürdür. Eating dəyişmədi. Hamısında ing forma alıb və heç bir şey olmur başqa. Amma to be normal hallanır. Onun üçün I deyəndə biz ya həmən yadında salıq ki, I am eating olacaq. Amma you deyəndə sonra you are eating. Yəni to be-nin hallanması. Nə tər hallanırsa şəxs əvəzliklərinə görə burada da həmən cür hallanır. Məsələ, rain yağış yağmaq deməkdir. Rain yağış yağmaq. Bu dəqiqə yağış yağır deyəndə deyirik it is raining. It is raining. Bu əlbəttə ki havaya aiddir bu yağış. Hava orta cinsdir. Onun üçün deyirik it is raining və sonunda ing formu var. Çünki bu dəqiqə məsələ pəncərədən eşiyə baxırıq, görürük yağış yağır. Dönürük məsələ içəridəkinə deyirik it is raining. Yəni yağış yağır. Bu deməkdir ki hal-hazırda bu dəqiqə yağış yağır. They are running, onlar qaçırlar deməkdir. Run, qaçmaq feilidir. Run, bir hecalı feildir. Bu run, bir hecalı olduğu üçün bu feil, bunu biz ing formada hallandırdığımız zaman sonuncu sayı samit ikiləşir. Double olur, yəni iki olur. Gördüyünüz kimi run, bu sözün köküdür və qaçmaq deməkdir. Onlar ing formaya götürəndə olur running, nı gördüyünüz kimi iki dənə oldu sonda. Çünki söz bir hecalı sözdür. They are running, onlar bu dəqiqə qaçırlar deməkdir. They are running, yəni onlar qaçırlar. I am working, mən bu dəqiqə işləyirəm deməkdir. I am working, mən bu dəqiqə işləyirəm. Work, işləmək deməkdir. Continuous, əlbəttə ki, buna ing forma gəlir və olur I am working, yəni mən işləyirəm indi. Maria is reading a newspaper, bu deməkdir ki, Maria qazet oxuyur.
Burada read oxumaq deməkdir. Read oxumaq ing formadadır. Çünki cümlə present continuous-dadır. Maria qız adıdır. Maria is. Əlbəttə ki, Maria she əvəzliyinin üstünə düşür. Qadın cinsinin biz bilirik ki, she-dən sonra is gəlirdi. Maria is reading a newspaper. A newspaper isə qəzet deməkdir. Yəni bu demək ki, Maria qəzet oxuyur. İndi bu dəqiqə hal-hazırda o qəzet oxuyur. Maria is reading a newspaper. I am watching TV. Mən televizora baxıram deməkdir. Watch baxmaq, izləmək deməkdir. Cümlə present continuous-da olduğu üçün ing forma alıbdı. I am watching, mən izləyirəm, baxıram. Hal-hazırda TV isə televizor deməkdir. Yəni, I am watching TV, mən hal-hazırda televizora baxıram deməkdir. The bus is coming, avtobus gəlir deməkdir. Bus, avtobus deməkdir. Də bu artikldə əlbəttə ki, bunu tərcümə eləmirik. The bus, bus, avtobus. Avtobus bilirik ki, it əvəzliyinin üstünə düşür, yəni orta cinsdir. Is coming, onun üçün avtobus sözündən sonra is deyirik. Coming, come, gəlmək deməkdir. Come, gəlmək. I hərfi ilə bitən feillər, yəni latınca desək, e hərfi ilə bitən feillər, bilirik ki, bu son hərfin adı i hərfidir ingiliscə. ing formada hallandırdığı zaman sonuncu i düşür və ing gəlir. Gördüyünüz kimi, come kökdən ətərdir, sonunda i hərfi var. ing forma aldığı zaman, hallandığı zaman sonuncu i düşüftü olub coming, yəni gəlmək, come gəlmək deməkdir. Present continuous-da ing forma aldı. The bus is coming, avtobus gəlir deməkdir, yəni indi gəlir. We are having dinner, biz axşam yeməyi yeyirik deməkdir. Have dinner, axşam yeməyi yemək deməkdir. Have, gördüyünüz kimi bu feilin də sonunda yenə i hərfi var. ing forma aldığı zaman, ing şəkilçisini aldığı zaman bunun da sonuncu i-si düşür. Have oldu, having. Diqqət edin, sonuncu i düşdü. Have dinner, yəni having dinner, bu axşam yeməyi yemək deməkdir. We are, yəni biz, we are having dinner, yəni biz bu dəqiqə axşam yeməyi yeyirik deməkdir. Dinner, axşam yeməyi. We are having dinner, biz axşam yeməyi yeyirik indi bu dəqiqə. They are playing football, onlar futbol oynayırlar deməkdir. Play, oynamaq deməkdir. Play, oynamaq. Continuous-da deyə ing forma alıb, futbol elə futbol deməkdir. They are, yəni onlar, they are playing futbol, yəni onlar futbol oynayırlar. İndi, hal-hazırda futbol oynayırlar deməkdir. They are playing in the park, onlar parkda oynayırlar deməkdir. Park, park deməkdir. In the park, parkda. They are playing, yenə play oynamaq. They are playing, onlar bu dəqiqə oynayırlar. Present continuous-da they are playing in the park, yəni onlar bu dəqiqə İndi parkda oynayırlar deməkdir. İndi gəlin bir neçə feil qaydasının önündən keçək. Come feili, məsələ dediyim kimi sonuncu i hərfi olan feillər, sonu i hərfi ilə bitən feillər ing forma aldığı zaman sonuncu i hərfini salırlar. Come gəlmək deməkdir, feilin başlanğıc formasıdır. Bu ing formada olacaq coming, diqqət edin, sonuncu i hərfi düşdü. Come, coming. Write, yazmaq deməkdir, write, yazmaq. Gördüyünüz kimi bunun da sonunda yenə İ hərfi var, bu da ing forma aldığı zaman olacaq writing, i düşdü, writing. Dance, rəqs etmək deməkdir, dance. Gördüyünüz kimi bunun da sonunda i hərfi var, bunu da hallandırdığımız zaman olacaq dancing, dancing. Keçək bir hecalı feillərə, əgər feil bir hecalıdırsa, bir hecadan ibarətdirsə sadəcə, feilin sonuncu samiti ing forma aldığı zaman ikiləşir. Məsələ, run, qaçmaq, gördüyünüz kimi sadəcə bir hecası var bu sözün. Bunu biz ing formada hallandırdığımız zaman sonuncu n iki dənə olacaq running. Run, running, qaçmaq. Sit, oturmaq deməkdir. Sit, bu da bir hecalı sözdür. Bunu biz ing-yə götürdüyümüz zaman olacaq sitting, sonuncu t ikiləşdi. Swim, üzmək, bu da bir hecalıdır. Olacaq swimming, sonuncu m ikiləşdi. Da, lie, uzanmaq feili. Lie, gördüyünüz kimi i-i ilə bitir sonu. I, i, latınca desək, yəni nöqtəli i və e ilə bitir. Bu feili ing-yə götürəndə bu i, i hərfi dönür y hərfi olur, yəni latınca y hərfi olur. Lie uzanmaq, feilin başlanğıc forması da bunu ing-yə götürdüyümüzdə belə yazılacaqdır. Yazılma formasına diqqət yetirin. Lying oxunur, lying. Bir neçə cümlə yenə deyək. She's eating an apple, o alma yeyir deməkdir. She's eating, o yeyir, eat yemək deməkdir. She's eating, o yeyir, an apple, apple alma deməkdir. Yəni, o alma yeyir, indi hal-hazırda alma yeyir. He's waiting for a bus,
Wait gözlemek demektir, gözlemek. He's waiting for a bus. O avtobusu gözler demek. He's waiting for a bus. O avtobusu gözler indi. He's lying on the floor. He's lying on the floor. Lie demiştim, uzanmak demek. He's lying. Floor döşeme demekti. On the floor yani döşemenin üstünde. He's lying on the floor yani o döşemenin üstünde uzanır demekti. They are having breakfast. Breakfast seher yemeği demekti. They are having breakfast. Onlar seher yemeği yiyirler demek. Yani bu dakika hal hazırda onlar seher yemeği yiyirler. She is sitting on the table. O masanın üstünde oturur demekti. She is sitting, sit oturmak. On the table, masanın üstünde. Table, masa demekti. She is sitting on the table. O masanın üstünde oturur. Bəli dostlar, bu günlük bu qədər. Deməli, bu gün biz present continuous zamanı öyrəndik. Hansı ki, indiki davam edici zaman deyə tərcümə olunur. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Videonun sonunda yenə cümlələr olacaqdır. Öz tərcüməsi ilə birlikdə present continuous-a aid. Onun üçün videoya sonuna qədər baxın və o yeni cümlələri də mütləq gözdən keçirdin və öyrənin. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın.